and Climate Change Consulting Center, National Aviation Academy, and the head of Department of Aviation Meteorology, um, the Azeraeronavigation Air Traffic Department, head of Aviation. So, Mr. Nazim, would you please come and proceed with your presentation? Meditasyon yapmaya hoş geldiniz. Başlardan sonra Nazim'e davet edildi. Aviasyon sahasının arkadaşlar meteoroloji yani sahasında çalışıyor. Aynı zamanda benim sahnelerde Avusturya'da kurumlar verildi. Hürmetli hanımlar ve beyler, her birinizi Azerbaycan'da salamlayıram. Hoş gelmişsiniz. Ladies and gentlemen, I'd like to greet all of you in Azerbaijan. Welcome. Aynı zamanda hemkarlarımı da öz vatandaşlarımızı da buradan salamlayıram derinden. Benim bugünkü məruzəm iqlim dəyişmələri, onun səbəbi biz hardayıq indi və bizi nələr gözləyir, onlar haqqında bir məlumat vermək istəyirəm qısaca. I'd also like to greet our citizens as well. From here today, I will talk about the climate changes, the reasons, where we are, and what we can forecast for future. So I'll give you some quick information on that. Artıq global iqlim dəyişmələri bütün elmi cəmiyyət, həm də qeyri-elmi cəmiyyət tərəfindən tamamilə bir mənalı olaraq başa düşülür ki, belə bir problem var və bunun həlli artıq biz bunu həll etməliyik. The climate change already have been unanimously accepted by not only scientific and as well as non-scientific community that there is such a problem and we need to resolve it as soon as possible. 1992-ci ildə BMT-nin Kəşf Milli Təşkilatının iqlim dəyişmələri haqqında çərçivə konvensiyası iqlim dəyişmələrinin problemlərinin aktuallığını qəbul etmiş və bu sahədə, bu istiqamətdə tədqiqatların başlanmasına start vermişdir. And starting from 1992, the Framework Convention of the United Nations on Climate Changes, first of all, has accepted the topicality of these issues and also approved looking for ways of its mitigation and adaptation. Yer kürəsinin iqlimi müxtəlif vaxtlarda həmişə dəyişən olur və bu dəyişmələr 100 illik sikillərə bölünür. And the climate of the globe was always changing, and these changes were divided into cycles. Elə illər, 100 illər olubdu, soyuq illər olubdu, elə illər olubdu, isti illər olubdu. Yəni bunlar bir-birlərini əvəz edirlərmiş. There were centuries that were cold, and some centuries they were hot, and they were all replacing each other. Tarix boyu isti və soyuq dövrlərin bir-birini əvəz etməsini biz Qrenlandiyada daha yaxşı görürük. We can see this better in an example of Greenland, where the cold and hot climates change each other, replace each other. İlk dəfə 10-cu əsrdə Vikinglər oraya üzüb gələn zaman orada yaşlı bir ada görmüşdülər. Ona görə həmin adanı onlar Green sözündən, Greenlandiya adlandırmışdılar. Lakin 21-ci əsrdə, 20-21-ci əsrdə bu ada tamamilə buzlarla və qar örtüyü ilə örtülmüşdür. When the first time Vikings came to that island, they called it Green Island because it was looking green. While in 21st century, it's covered with ice and snow. Bu onu göstərir ki, iqlim əsrlər boyu, yüzillik cikillər üzrə dəyişkən olub. Həm artıb, həm də azalıb etməkdir. İsti və soyuq dövrlər olubdur. And this once again shows that the climate was always changing and there were temperature rises and falls so among the centuries. Ümumiyyətlə, qlobal iqlim dəyişməsi böyük bir problemdir. Və bu problemin həlli elmi problemdir, indiyə kimi həll olunmayıbdır. Problemin həll yollarını alimlər axtarırlar, lakin məsələ indiyə qədər həll olunmamış səbəbi bizə tam aydın deyil. Aparılan tədqiqatlar var, lakin bu tədqiqatlar tam bizə cavab vermir ki, səbəb nədir, nəyə görə iqlim temperatur artır bu zamanlarda? Of course, there are the global climate changes. This is a scientific problem, scientific issue. And the reason of the problem is not much clear, even though that there have been many researches, but still scientifically that this matter hasn't been fully resolved.
Of course, there can be different reasons, but the science still couldn't find certain answer. Məndən qabaq çıxılan alimlər də göstərdilər ki, iqlimin dəyişməsinin əsas səbəbləri təbii və antropogin mənşəlidir. The speakers before me, they also mentioned that the reasons can be like two groups, the natural ones and the anthropogenic ones. Çox elmi dəqiqliyə getməmək şərti ilə istərdim aşağıda istatırım ki, iqlim dəyişmələrinin təbii amilləri yer kürəsinin orbitinin dəyişməsidir. Və bucağının və orbitinin dəyişməsidir. Of course, without going into many scientific details, to say that the natural factors, they are, first of all, is the change of the angle of the axis of the globe. Güneş aktivliğinin değişkenliği Changes in the solar activity. ve vulkan püskürmeleri, atmosferde aerozolların miktarının değişmesi. Volcanic eruptions and the change of aerosols in the atmosphere. Bunlar tabii amillerdir. These are the natural factors. Bu iklim değişmenin esas problemleri elbette ki bu şekilde gösterilip alması. Oradan da bir bakanda görürüz ki, iklimin değişkenliğinin atmosfer biyosferle karşılığı alakası, vulkanik faaliyet, yer səthinin ve atmosferin karşılığı təsiri, okean ve atmosfer arasında karşılıklar, bunlar iklimin değişmelerin esas problemleri. Here you can see the different factors impacting the climate change, like starting from volcanic activity, as well as the interaction between the hydrosphere, atmosphere, and the biosphere, and also the other contributing factors. Əsas su buxarı, fabrik effektlər deyəndə biz su buxarını başa düşürük. Ən çox atmosferdə yayılan qazlardan biri su buxarıdır. When we talk about the greenhouse effect, we mostly talk about the vapors, because the water vapors, these are the Su buxarı uzun dalgalı radiasiyanı udur. and it absorbs the long wave radiation. Lakin 8 və 13 mikron arasında olan dalgalı tezliklərdə su buxarını unutma dərəcəsi minimaldır. Və bu dərəcə şəffaflıq dərəcəsi adlanır elmdə. And but in case of the length, if the length is between 8 and 13 microns, so in that case, the water vapors are not able to absorb the energy, and this range is called the transparency range, or the transparency degree. Və bu şəffaflıq pəncərəsi daxilində infraqırmızı şüaları başqa qazlar udur. Su buxarı udmur, başqa qazlar udur. And within this window, the infrared rays or infrared waves, they have been absorbed by the other gases, not the water vapor. Güneş şüalanması fərqli qazlarının mənbəyə əksər hallarda antropogen mənşəlidir. Avtomobillərdən, sənaye müəssisələrindən, təyyarələrdən və digər isə fəaliyyətin nəticəsində yaradılmış sənaye obyektlərinin tullantılarının nəticəsində baş verir. Here you can see the solar radiation, and as well as the anthropogenic activities that causes contributes to the greenhouse gases, starting from the emissions from the cars and automobiles, as well as the waste or emissions from the industrial enterprises. Atmosferde karbon gazının yığılması fabrik effekti yaradır. Bu da yer kürəsinin temperaturunun artmasına güclü təsir göstərir. The deposition of carbon gas in the atmosphere creates greenhouse effect, and which leads to the temperature rise. Bu şəkildə biz uzun bir vaxtı temperatur paylanma artılarını görürük. Biz görürük ki, burada, mən burada göstərəm. Deməli, here we can see the temperature distribution for different types. Biz görürük ki, 1910-cu ildən 1940-45-ci illərə qədər yer kürəsində temperatur müəyyən qədər artma gedirdi. Sonra 60-cı illərə qədər, 70-80-ci illərə qədər bu temperatur stabil olaraq qalır. Demək olar ki, stabil qalır.
Here we can see that from 1910 up to 1940s, the temperature was rising, and from 1940 to 1960s and 80s, it was stabilizing. 1990 yıllardan başlayarak yer kürəsində temperatur artımı güclü sürətdə artır və yenə Rıza müəllim məndən qabaq qeyd elədi ki, Azərbaycan üzrə 1,1 dərəcə, ümumiyyətlə yer kürəsi üzrə bu artıq 1,5 dərəcəyə qədər qalxmışdır. Here we see that again the temperature rise since 1990s, and as Rıza mentioned before me, in Azerbaijan the average rise is 1.1 degrees, while in the world it's 1.5 degrees. Yaxın zamanlarda Qahirədə keçən iqlim dəyişiklikləri üzrə dünya mitinqində Birləşmiş Millətlər Təşkilatının sədri Antonio Guterres göstərmişdir ki, biz 2050-ci illərə qədər çalışmalıyıq ki, temperatur artımı 2 dərəcədən artıq keçməsin. Çünki 2 dərəcədən artıq keçsə, o qaydılmaz bir nöqtə olacaq. Bu çox böyük bir problemlər yarada bilər. Also in the conference, I mean the meeting held in Cairo, Egypt, the General Secretary, Mr. Antonio Guterres, also mentioned that we have to do all the efforts in order to not let the temperature rise above 2 degrees, because otherwise then they reach the point of irrigation. Ekranda olan şəkildə biz baxsaq görərik ki, 1950-ci illərə qədər atmosferdə karbon qazının miqdarında artım olsa da, bu artım çox olmamışdır. Lakin 1950-ci, 70-ci illərdən başlayaraq çox güclü sürətdə bu temperatur, bu konsentrasiya artmağa başlamışdır. If we look at here, we see that after 50s, the concentration of the carbon gas in the atmosphere wasn't rising quite rapidly. But starting from 50s, it started to rise very significantly. Bu da antropojen mənşəli olaraq, insan fəaliyyətinin nəticəsi olaraq tullantıların termik effektinin yaranmasında əsas rol oynayır. And this is an anthropogenesis factor, I mean the human activity origin factor, which also leads to the so-called greenhouse effect in the atmosphere. Şimal yarımkürəsində bax görürük biz temperaturun dəyişməsini. Temperatur, orta temperatur şimal yarımkürəsində demək olaraq əvvəllər 1990-cı illərə qədər nisbətən stabil qalsa da 90-cı illərdən başlayaraq temperatur, havanın temperaturu artmağa doğru gedir. Also in the northern hemisphere, we see that after 90s the temperature was mostly staying stable, while since 90s it started to rise. Və ssenariyə baxmaq istəyir, bizi nə gözləyir? Let's look at the scenarios, what we can expect. Bunu Amerikan alimləri seçmişdir və göstərirlər ki, 2050-ci illərə qədər müəyyən ssenariyalar verirlər. Soyuma da ola bilər, 0,5, 1,5 və 2,5 dərəcə arta bilər, 2,5 dərəcə temperatur, yer kürəsinin temperaturu arta bilər. So these scenarios are made by US scientists, which shows that after 2050s we may observe either cooling or the heating by 0.5, 1.5 or 2.5 degrees. Eyni zamanda biz Azərbaycanda apardığımız tədqiqatlar məşğul olaraq havanın temperaturunun respublika arasında orta illik tendensiyasını göstərmişdir şəkildə və bu temperatur artımı ümumiyyətlə respublika üzrə 1,1-1,3 dərəcəyə qədər çatır. This shows the trend line of temperature rise in Azerbaijan Republic for compared to the baseline, and we can see that the temperature rise, the mean temperature rise makes up 1.1-1.3 degrees. Eyni zamanda yağıntıların miqdarında da ümumiyyətlə götürəndə respublika üzrə bizim dövlət üzrə yağıntıların miqdarı 7-8% aşağı düşmüşdür. Also, here we see the fall in the level of precipitation, quantity of precipitation, about 7-8 5 or something. 7%.
Lakin biz hava limanlarında da tədqiqatlar aparmışıq və tədqiqatların nəticələri göstərir ki, təyyarədən atılan emissiyaların təsiri hava limanları arasında daha çoxdur. Also, we made observations in the airports where we can see that the impact of aircraft emissions are even higher in the territories of the airport. Və ətraf ərazilərə nisbətən hava limanları arasında temperatur artımı 0,2-0,3 dərəcə daha artıqdır. And compared to the surrounding areas, the temperature rise in the airports it's 0.3 degrees higher than the surrounding areas. Əsas problemlərdən də biri əlbəttə iqlim dəyişməyi, qlobal iqlim dəyişməyi nəticəsi kimi Xəzər dənizi və onun problemləridir. Xəzər dənizinin bugün çox qlobal problemləri vardır, suyun səviyyəsinin azalması. Of course, one of the global problems of the climate change is also the problems of the Caspian Sea. We can start here from the decrease or the fall in the level of the Caspian Sea. Dənizin çirklənməsi, pollution of the contamination. Neft və fenolların dənizə atılması, and waste of oil and phenol materials toward the sea. Biyosferdə baş verən problemlər, Biosphere problems. Brakonyerlik və artıq dərəcə balıqların tutulması əlbəttə qlobal problemdir. Fishing and also catching of some fishes. Aral dənizinin qurumasını yəqin ki biz hamımız yaddan çıxarmamışıq və eyni ilə həmin problem Urmiya gölü ətrafında bu saat baş verir. Yəni Urmiya gölü qurumaq üzrə gedir. Biz inanırıq ki Xəzər dənizinin səviyyəsi o qədər də aşağı düşməyəcək, elə böyük problemlər olmayacaqdır. I think you all remember the drying of the Aral Sea and also the drying of the Urmia Lake. We hope that the same things will not happen with the Caspian Sea. Bunlar hamısı iqlim dəyişmələrinin nəticəsi olaraq və insan fəaliyyətinin nəticəsində atmosferə atılan tullantıların, sənaye müəssisələrindən buraxılan qazların təsir nəticəsində iqlim dəyişmələri təbiətdə özünü belə biruzə edir. This is the manifestation of the climate change in the nature as a consequences of human activities in the form of gas emissions and as well as the industrial waste. Sonda mən Pakistanda olan təbii fəlakət haqqında danışmaq istəyirdim. 2022-ci ilin bu ilin iyul aylarında Pakistanın Belucistan və Heybər Paxtunxva vilayətində musson yağışlarının güclü musson yağışlarının yağması nəticəsində buzlaqlar ərimişdir və sel və su basmalar baş vermişdir. Now, I'd like to talk to you about the flooding in Pakistan that happened in June, July of this year in the Pakhtunkhwa and Beluchistan provinces of Pakistan. They happened as a result of heavy monsoon rainfall. 1000 nəfərdən çox insan həlak olmuşdur, 1600 nəfər yaralanmışdır. More than 1,000 people lost their lives, more than 1,600 they got injured. 300 min ev tamamilə dağıdılmış, 650 min ev isə zərər çəkmişdir. 300,000 of the households were completely destroyed and 650,000 houses they got damages. Pakistan alimlərinin qeyd etdiyi kimi indiyə kimi Pakistanda belə hadisə müşahidə olunmamışdır və bunun səbəbi muson yağışları və buzlaqların əriməsi olmuşdur. As was mentioned by Pakistani scientists, this never happened in Pakistan before, and it's happened as a result of heavy monsoon rainfalls and the melting of the ice cover. Və mən bir qısa video göstərmək istəyirəm Pakistanda olan problem haqqında. And I'd like to just show you a short video on the problem in Pakistan. Again, page.
Aynısı var. Evet. Bunların hepsi senin olmuş. Vay be. Suya da bir şey karşı koyamıyor kardeşim. Ateş gibi. Öyle. Hep bunu yapan insan olmalı. İnsan doğayı imtihan ediyor. Global iklim değişmelerine karşı mübarize yapmanın yolları zemin karşısında aklı olarak buyurur ve bu sahede təbiətə tullanan karbon gazının miktarının azaldılması esas sebeplerden biri. Yani biz ona tullantıların miktarını azaltabilirsek ve temperaturun kesin surette artmasını karşına alabileceğiz. Yani dünya liderleri de bu sayede işler aparırlar, siyasette de bu işler aparılır ve yəqin ki, inanırıq ki, nəticələr 2050-ci ilə qədər daha yaxşı olacaq. Çox sağ olun. One of the major challenges is to lower the CO2 emissions to the atmosphere, and we all need to fight industry climate in this direction. Everybody now understands it, and world leaders are also understanding and fight against the CO2 emissions. And we think that we'll have a better view by 2050. Thank you.